Və deyilənlərlə bağlı fikirlərinizi eşitməyə hazırıq, amma bir sual da ünvanlayayım. Hı. Əlbəttə ki, bu məsələlərə də münasibətinizi bildirəsiniz. Balasanyanla bağlı da xüsusilə də gündəmdə bir mövzu var. Deyilir ki, əlbəttə ki, birinci Ermənistanın təhlükəsizlik xidmətinə çağırılmışdı. Daha sonra isə hətta Rusiyanın Ermənistandakı səfirliyində görülməsinə dair bəzi iddialar ortaya atıldı və Ermənistan mətbuatında yazılır ki, Rusiyadan hansısa bir müstəvidə istəkləri ola bilər Balasanyanın. Sualım ondan ibarət olacaq ki, hansı istiqamətdə Balasanyan xüsusilə də Rusiyadan bir istəklə çıxış eləyə bilər və əlbəttə ki, Elçin bəyin dediklərinə də əlavəniz varsa buyurun. Əvvəla onu qeyd edeyim ki, Qərbin demokratiya ideyası öz məqsədlərinə çatmaq üçün vasitədir. Yəni, demokratiya ideyası altında ayrı-ayrı dövlətləri dövlət çevrilişləri eləyir və ya işğal eləyir, dövlətləri klonlaşdırır. Bunun da bariz nümunəsi Gürcüstanda, Ukraynada, Ermənistanda gördük. Paşinyan ki qaldı, bəli, Paşinyan Birləşmiş Ştatlar tərəfindən hakimiyyətə gətirilib və idarə olunur. Və öhdəlik, Paşinyan öhdəlik götürüb, öhdəliyi yerinə yetirir. Mən bir şey xatırlatmaq istəyirəm. Baxın, Qərbin Gürcüstandakı separatizmə münasibəti nə idi? Qərbin Ukraynadakı separatizmə münasibəti nə idi? Qərbin Moldaviyadakı separatizmə münasibəti nə idi? Qərbin Azərbaycandakı separatizmə münasibəti nə idi? Bu üç dövlətdə Qərb açıq şəkildə hakimiyyəti müdafiə edir ki, separatçılar məhv eləyin. Və niyə Azərbaycanda bizə müdafiə eləmək, işğalçıyı dəstək verdi, separatçılara maliyyə yardımı aydı, 9-7-ci maddi ilə Azərbaycana təzyiqlər edirdi. Niyə? Çünki Azərbaycan həmən üç respublikalar, həmən qərbin əlinə alətə çevrilərək Rusiyaya düşmənçilik siyasəti yeridir. Azərbaycan isə bu alətə çevrilmədi. Azərbaycan öz dövlət və milli maraqlarını nəzərə alaraq, xüsusilə də Rusiya ilə, Qərb ilə balanslaşdırıcı, Elçin müəllim xoşuna gəlməsə də, o balanslaşdırıcı siyasəti həyata keçirir. Niyə görə? Öz dövlət və milli maraqlarını. Biz tərəf seçmədik. Bax, məsələ də burasındadır. Bir də ki, Elçin müəllim, yəqin ki, çox, belə deyək də, politoloji terminlərdən danışır, məşrubatın sözü olmasın deyək, tarix nadiri yarısına qədər oxumuşam, cəmaat başa düşmür, xalq ilə danışırsanız daha yaxşı olar. 5-ci səhifəni zəhədiyə eləyərəm, oxuyarsınız. Nəyə gətirirəm söhbəti? Siyasətdə daimi dost yoxdur, daimi maraqlar var. Dünən Türkiyə ilə Rusiya arasında olan soyuqluq, amma bugün dostluq münasibətidir. Dünənə kimi Ermənistanla Rusiya arasında qardaşlıq münasibəti bugün düşmənçiliyə çevrilir. Təbiidir ki, bu hər şeyin arxasında maraq var. Yəni, maraqdan kənar fəaliyyəti yoxdur. Bu maraq iqtisadi sahədə də ola bilər, siyasi sahədə də ola bilər, geosiyasi maraqlar üzərində də ola bilər, müxtəlif sahələrdə ola bilər, konkret demək istəmirəm. Təbiidir ki, sualınıza gəlincə, bax, mənim üçün bir şey maraqlıdır ki, Ermənistan Rusiyanın sərhəd deyil. Amma Amerika niyə görə məhz Ermənistanda düşərgə saldı? Ermənistan, Amerikanın böyük bir kəşfiyyat rezidenturası var. Bu rezidentura vasitəsilə həm Paşinyan hakimiyyətini gücləndirir, həm İran daxili işinə qarşı kəşfiyyat pozuluq işləri aparır, eyni zamanda Rusiyanı da bölgədə nitrallaşdırmaq istəyir. Dediyiniz kimi, Ermənistan Rusiyanın təhsil dairəsindən çıxmaq istəyir, bu sözsüzdür. JEK-dən tutmuş prezidentə qədər Sorosçularda. Cəsus şəbəkəsi oturub orada. Amerikanın cəsus şəbəkəsi oturub. Heç də Rusiya üçün hasanda olmayacaq Ermənistanda Paşinyan hakimiyyətdən devirmək. Hətta 44 günlük müharibə zamanı Paşinyan hakimiyyətdən uzaqlaşdırılması an məsələsi idi. Təzədən Amerikanın təbliğatı vasitəsi gücü ilə təzədən Paşinyan hakimiyyətdə saxlanıldı. Adına qoydular, xalq seçdi. Xalq açandan prezident seçdi ki. Məsələ də burasındadır ki, bugün Rusiya çalışır ki, Rusiyanın Paşinyan problemi var. Rusiyanın Paşinyan problemlə bizim torpaq maraqlarımız üstə düşdü. Rusiyanın strateji marağı var, həm də regionda. Maraqlarımız üstə, maraqlar uzlaşır. Yəni, bəxt edim ki... Sabah Paşinyan dəyişsə necə? Məsələ burasında istənilən halda xəyanətkər ermənidənsə, dost Türkiyə-Azərbaycan-Rusiya lazımdır. Fikir verirsinizmi ki, bəxt edim, Avropa ilə Rusiyanın əlaqəsi kəsilib. Rusiyanın İrana, Türkiyəyə çıxması üçün Azərbaycan strateji yerdir. Ermənistan üzərdən çıxmayacaq İrana, Türkiyəyə, Azərbaycan üzərdən çıxacaq. Bu həm nəqliyyat infrastrukturundadır, həm enerji məsələlərindədir və eləxir, və eləxir. Yəni, bu baxımdan Azərbaycanla Rusiyanın münasibətlərinin yaxşı olması ən başlıca Rusiyanın özünün maraq dairəsindədir. Yəni, Rusiyanın strateji maraqlarının Azərbaycan torpaq maraqları üstə düşür. Eyni zamanda Türkiyə ilə, fikir verirsə, Türkiyə NATO dövləti olsa da belə, Amerikanın açıq şəkildə, Qərbin açıq şəkildə təzyiqinə baxmayaraq Rusiyanın münasibətini körləmadı. Çünki iqtisadi maraqlar var, siyasi maraqlar var. Çünki Türkiyənin
həm Azərbaycan, həm Orta Asiya ilə münasibətlərin yaxşılaşması lazımdır. Yəni region baxımından bugün regionda stabilliyin yaranması üçün vacibdir. O ki, qaldı dediyiniz kimi Balasyanın Ermənistanda müəyyən dairələrin aktivləşməsi. Bəli, Rusiya çalışır ki, Ermənistanda Paşinyanı devirsin. İndi bütün vasitələrdən istifadə eləyəcək. Əslində Ermənistan müalicə olunacaq bir dövlət deyil. Ermənistanın üzərində gərək cərrahi əməliyyat aparılsın. O artıq da belə deyək də məsələ o həddə çatıb ki, artıq Rusiya mətbuatında açıq şəkildə Zelenski ilə müqayisə eləyirlər. Yəni Avropada getdi, çıxış elədi, Əğust onun alqışlanması eyni senaridir, eyni davranış, sadəcə kadrlar başqadır. Bir yerdə Zelenski oynuyordu, bu dəfə də Paşinyan oynuyor. Məsələ nədir? Qərb çalışır ki, Cənubi Qafqazı Rusiyanı tam neytrallaşdırsın, təsir dairəsini zəifləşdirsin. Bu baxımdan Ermənistan və Gürcüstan vasitəsilə Azərbaycanı təzyiq eləyir. Hətta hesab edirəm ki, Gürcüstanda dövlət çevrilişi etmək ərəfəsindədirlər ki, orada sorusçuları aparlaşdırmaq istəyirlər. Niyə görə? Üç dövlət, Cənubi Qafqaz dövləti bir araya gəlib Rusiyanın cənub cinahasını bağlasın. Təbii ki, biz böyük dövlətlərin əlində alətə çevrilməyimiz bizim dövlət və milli maraqlarımıza uyğun deyil. O ki, qaldı kadrların Ermənistanda fəallaşması, bəli, kadrlar fəallaşacaq Ermənistanda. Çünki orada həm müxalifət var, həm Rusiya yönümlü qüvvələr var. Ümumiyyətlə, Ermənistan daxilində nə baş verir? Ermənistan daxilində diasporaların hakimiyyət uğruna mübarizəsi gedir. Yəni, qərb yönlü diaspora, Rusiya yönlü diaspora arasında bir savaş gedir. Qərb yönlü diaspora çalışır ki, Ermənistanın gələcəyini qərblə bağlasın. Rusiya yönümü diasporası isə Rusiya ilə bağlamaq istəyir. Bu baxımdan da dediyiniz kadrların müəyyən siyasi arenaya gəlməsi təbii prosesdir.